Mən bizim kanalın izləyicilərini salamlayıram və vaxt tapıb bizi izlədiyinizə görə sizə öz təşəkkürümü bildirirəm. Bugün mənim danışacağım mövzu cinsi həyatı olmayan kişilər haqqındadır. Amma çox təəssüf ki, onu demək məcburiyyətindəyim ki, cəmiyyətimizdə normal cinsi münasibəti olan insanlarla paralel cinsi fəaliyyəti olmayan, yəni ki, ailəsindən ayrılmış və yaxud da ki, tək yaşayan bizim kişilər də vardır ki, onların heç bir cinsi əlaqəsi yoxdur, onlar tək şəkildə yaşayırlar və öz həyat fəaliyyətlərini davam etdirirlər. Amma mənə soruşurlar ki, tək yaşayan kişilər və yaxud cinsi həyatı olmayan kişilər əgər bu kimi problemlərlə üzləşirlərsə, yəni ki, cinsi bir həyat, intim münasibət yoxdursa, bu onların sağlamlığına bir zərər verirmi və yaxud da ki, gələcəkdə onların sağlamlığı durumunda bir problemlər olacaqmı? Bu kimi suallarla mənə müraciət edirlər. Ümumiyyətlə, normal, düzgün münasibət, yəni intim münasibət iki şəxsin həm fizioloji, həm də ki, onların həyatın digər sahələrinə də müsbət təsirini göstərir. Yəni, onlar normal həm evdə, həm ailədə, həm öz fəaliyyətlərində istədikləri nəticələri əldə edirlər və normal, regulyar cinsi əlaqə həyat baxışlarını daha da dəyişir, daha da dərinləşdirir və onlar bu sahədə heç bir problem yaşamırlar. Ancaq bayaq dediyim kimi, bəzi hallarda isə bu belə olmur. Fərq ondan ibarətdir ki, normal cinsi fəaliyyəti olan insanların sinir sistemində, ürək damar sistemində, eyni zamanda endokrin sistemində heç bir problem olmur. Onların müqaviməti yüksək olur. Onlar hər hansı bir xəstəliyə qarşı orqanizmdə onlarda antitellər əmələ gəlir. Onlarda immun sistemi güclü olur və buna görə də onlar infeksion xəstəliklərə, yəni ki, müxtəlif fəsillərdə yayılan müəyyən xəstəliklərə qarşı davamlı olurlar. Amma çox təəssüf ki, cinsi həyatı olmayan kişilərin sağlamlıq durumunda müəyyən problemlər əmələ gəlir. İlk növbədə bu sinir sistemində gərginlik, narahatçılıq, bəzi hallarda isə onlarda depressiya halı müşahidə olunur. Digər tərəfdə hormonal sferada. Onlarda hormonal sferada get-gedə kişi hormonlarının konsentrasiyasının aşağı düşməsi müşahidə olunur. Bundan başqa, onların ürək-damar sistemində təzyiqin tez-tez qalxması, onlarda neurosirkulyator distaniya, bundan başqa onlarda yuxusuzluq, həvəssizlik kimi hallarda müşahidə olunur ki, onların gələcək həyatla bağlı heç bir prinsipləri olmur və onlar özlərinə qapanırlar və bu da onların həyat fəaliyyətini, həyat eşqini aşağı salır. Bu nöqtəyi nəzərdən mən həm tövsiyə, həm məsləhət kimi bizim kişilərə demək istəyirəm ki, onlar vaxtında normal, düzgün ailə qursunlar və ailə qurduqdan sonra onlar ailələrini qorusunlar və ailədə normal, regulyar, harmonik cinsi münasibətlər olsun ki, onlar bu həyat eşqindən zövq alsınlar və həyat fəaliyyətlərini davam etdirsinlər. Bayaq dediyim kimi, çox təəssüf ki, bəzi insanların şəxsi həyatında və onların psixologiyasında müəyyən problemlər yaranır və ona görə də onlar bəzən cinsi fəaliyyətlərini davam etdirə bilmirlər. Burada da alternativ vasitələrdən istifadə etmək lazımdır. Yəni, həmin insanlar, əgər bir dəfə həyat qurublarsa, ailə qurublarsa, bu sonda normal nəticələnməyibsə, onlar yenidən ailə qurmağa cəhd göstərməlidirlər və normal cinsi həyatlarını davam etdirməlidirlər. Sonda sizə təşəkkür edirəm, bizi kanalı izləyirsiniz və bizim kanala abunə olmağı, videoları bəyənməyi sizdən xahiş edirəm. Sağ olun, salamat qalın.